Dostlar, значит, biz hardayıq? Atamın görüb bilənin, yəni ki belə. Biz Elnarə xanımla bərabər və gözəl musiqiçi dostlarımızla bərabər gedirik Rusiyanın ən gözəl şəhərlərindən biri Vologdiya toya gedirik. Bax belə. Bizim Adil qardaşımızdan dedim çıxart zurnanı, burada bir dənə qəşəng zurna çal, biz oynayaq dedim, zurnanı islatmaq lazımdır. Yaxşı, bak biz beləyik. Bütün Azərbaycan xalqına toy arzu eləyirəm. Azərbaycanda o qərargahda oturanlar var ha. Sizə inşallah ki toy nəsib olmasın mindən sonra bir il. Biləsiniz bunu. Amma bu xalqa toy lazımdır axı. Sizə ərə gedən yoxdur, evlənən yoxdur bu xalqın. Siz günə qoymursunuz. Ay Allah insafınızı kəsməsin. Bağla.